Evlilik məsələsində, hə, hazırsa ver aslasdaq, inşallah bula etsinlə qoy. Mən onsuz da söhbət edirəm. Evlilik məsələsində həm qız tərəf, həm oğlan tərəf şəriətə əməl etmirlər, qardaşım. Necə əməl etmirlər, Cəsur? Nə qədər qardaşlar var ki, nə qədər müsəlman ibadət edən qardaşlar var ki, insanlar. Onlar subaydılar, qız tapa bilmirlər. Səbəb? Səbəb. Nədir səbəb? Evim yoxdur. Evim yoxdur, fikir ver. Yəni, deyir Rəşad qardaş, bəs gedmişik elçi, hə? Gedmişik, ibadət hər şey yerində, indi Allah verəndən yiyirlər, içirlər, yüngülvari işləri var. Gedmişik, qız tərəf deyir ki, evin yoxdur ki. Sağ ol. Hə? Evin yoxdur, sağ ol. Bəs Rəşad qardaş, eşitməmiş Elxan? Bəs Rəşad qardaş, gedmişik, evin var. Maşının yoxdur ki, sağ ol. Biri zəng edir, deyir. Yəni, bunlarımız mən şahid olmuşam. Ev var, eşiyi var, hər şey var. Stabil maaşı yoxdur. Stabil, davamiyyətli. Bunun istədiyi maaş yoxdur. Deyirsən, hərdən iş olur, işləyirəm. Evi var, eşiyi var, maşını var. İşi yoxdur da, bunun aylıq gəliri yoxdur. İndi hərdən olur da, olmur da, hərdən biraz az olur, biraz çox olur. Yox, sən işin yoxsa biz qız verə bilmərik sənə. Gür, müsəlim. Peyğəmbərin hansı hədisi, hansı hədisini əməl edirlər? Heç bir hədisini. Qarşıqda imanda problem var, məsəlçün o. Heç bir hədisini. Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, sizin biriniz qapısına elçi gələndə baxsın maşına, baxsın mini var, baxsın evi var, nə deyib? Baxsın dini var, hə, əxlaqı var, buna baxsın. Bizdə nə, bax, məhz buna görə də, buna görə də, qızı verirlər, yəni misal üçün öz aləmlərində hesab edir ki, İmkanlıdırsa deməli imanlıdır. İmkanlıdırsa imanlıdır. Yox. Yəni bunlar indiki valideynlərin bir çoxu, yəni mən demirəm hamısı. Bir çoxu. Yəni bu Allahdan qorxmaq lazımdır. Xeyir verən, bərəkət verən Allahdır. Ailəni mehriban eləyən, xoşbəxt eləyən Allahdır. Allah subhanahu ve taala belə şeylərlə xoşbəxt eləmir ailəni. Aydındır? Deməli bir çox valideynlər bunu güdürlər. Elə bilirlər ki, pulu var imanlıdır. Yəni pulu var, pul imanı da həll edəcək. Pul imanı həll edə bilmir qardaşım. Sən səhv eləyirsən, sən gərək diqqətli olasan, qorxasan Allahdan, qızı bədbəxt eləməyəsən, ev xoşbəxtçilik deyil. Yaxşı, bundan əlavə, bir evim var mənim, maşınım da var mənim, işim də var mənim, hə, kariyeram var mənim, stabil maaşım var mənim, 2000 manat maaş alıq, qızı verdin, yox, verdin, dua edirlər, Allah xoşbəxt eləsin. Günlərin bir gün, 15 gündən sonra maşınımda düşdüm avar, qəzaya uğradım, yox, Elxan. Qəza oldu. Bütün mülküm əlimdən çıxdı. Hamısı. Sən qızı tezdən alacaqsan evə, qaytaracaqsan evə, sən mülkün hamısı əlindən çıxdı, gəl evə. Həyatdır da, adam qalxa da bilir, bankrot ola da bilir, düzdür. Evlənəndən sonra bankrot oldu. Bu, kim kimə zəmanət verib ki işinə? Hə, xey, kim kimə zəmanət verib? Qəzaya düşdü, ayaqları şikəst oldu. Bütün mülkünü verdi, misal üçün xəstəliyi. Dərmanlara, evini satdı, maşını satdı, filan-filan müalicə aldı, gəldi özünə. Amma işi bankrotdur. Sən qızı təzədən istəyəcəksən? Yox. İstəsən də alınmayacaq səndə. Ona görə, yəni bu xoşbəxtçilik deyil bu. Sən bax bunun əxlaqına, sən bax bunun imanına, sən bax bunun kişiliyinə, puluna baxma sən onu. Maaşına baxma, maaş gəldi, gedər, boş şeydir vallahi. Nə qədər biz belə görmüşük, insanın heç nə yoxdur, bir daxmada yaşayırlar, həyatın ən xoşbəxt adamıdır. Problemlər də yoxdur. Sevgi yerindədir, hər şey yerindədir, namaz yerindədir, ailə yerindədir. Maaşı azdır. 100 manat maaşı. Nə olsun ki? Nə olsun ki? Sən dünyanı tutub duracaqsan ki? Belə evlənənləri də görmüşük, belə evlənənləri də görmüşük. Ona görə bir çox qardaşlar bunun ucbatından ailə qura bilmirlər. Deyir, məsələn, Rəşad qardaş, evim yoxdur. İndi qardaşım, kimin evi var, subhanallah? Kimin öz şəxsi evi var? Yəni, əksər 70%, 70%. Hamının öz ata evi var, düzdür. Evlənə hamısı, yəni əksəriyyət gedirlər, kirayda olurlar. Kirayda yaşayırlar, indi çətin vəziyyətdir, indi ev almaq çətindir. Ev almaq yüngül bir şey deyil, sən 100 min, 80 min, 50 min, kimdə var yetsin ev alsın? Çoxu kirayda olurlar, yəni sən qızı verməyəcəksən. Yəni ev haradan çıxdı, Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu gedənəm deyirsən, mən əhl-üs-sünnəyim deyirsən, mən sələfiyyəm. Sələf belə olub, sələf belə olmuyub.
Bu təzə çıxıb yani. Bu təzə çıxıb. İnsanlar dünyaya hərisdir ona görə. Ona görə bu şey bu söhbətlər baş verib. Allahdan qorxanı aldın, Allahdan qorxanı da gedir. Və salam qardaşım. Sən onun təqvasına bax. Xoşbəxtçilik təqvadadır. Mehribancılıq təqvadadır. Gözəl həyat təqvadadır. Maaşda, pulda, evdə deyil qardaşım. Bir evdə ki, evdə hər şey var. Villada yaşayırsan. Maşın da həyətdədir. Düşməndilər ev, sevgi yoxdur. Sevgi yoxdur aralarında. Yəni əsas qəlbin həyat, qəlbin xoşbəxt olmasıdır. Üzdə sən xoşbəxt ola bilərsən sən. Vallahi nə qədər belə insanlar var, deyirlər ki, Rəşad qardaş, hər şeyimiz var, qəlb dağılır yəni. Həyat yoxdur orada yəni. Huzur yoxdur. Yəni rahatlıq yoxdur, sükunət yoxdur, vaqara yoxdur. Ona görə bu məsələyə diqqət etmək lazımdır. Valideynlərə gərək diqqət eləsinlər. Bəli, insan istəyir, valideyn istəyir ki, qızını elə ələ versin ki, yəni elə yerə versin ki, onun şəraiti olsun, bir evi olsun, yaxşı olsun. Amma məqsəd, yəni bu olmamalıdır. Var, var, yoxdur, yoxdur. Bu olmamalıdır. Düzdür, yaxşı olar, hə? Hə? Yaxşı olar, yaxşı olar ki, mən də istəyərəm qızımı elə bir oğlana verim ki, evi olsun, hamısı yerində olsun, əziyyət çəkməsindən bu başqa mövzudur. Lakin bunu hədəf edib saxlamaq, məsələni bununla ölçmək, bununla bağlamaq bu mövzu deyil, qardaşım. O şərt deyil. Yəni, birdən olmadı, mən qızımı verməyim. Yox, yəni düzgün yerinə qoymaq lazımdır. Allah subhanahu və təala istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı etsin bu sözümü.